biz həddindən artıq şeirə qulaq asan, amma şeir kitabı almayan cəmiyyətik. 9 romanı elə bir romandır ki, yəni mən sizə deyim, onu götürün, vurun qoltuğunuza, yəni dünyanı gəzin. Və heç eşitməmiş deyirəm. Səbuhi bəy üçün yaxşı kitab ümumiyyətlə nədir? Yəni məsəl üçün Səbuhi bəy hansı kitablara yaxşı kitab deyir? Yəni belə bir formul varmı ümumiyyətlə? Məsəl üçün mən Səbuhi bəy bu gün bu formulu verir və mən evə gedirəm, həmin o kitabı formula yerləşdirməyə çalışıram. Məsələn Azərbaycanda bütün kitablar yandırılsa və yaxud da ortadan qaldırılsa deyək də, Səbuhi bəy üçün 3 kitab hansı kitabdır ki, məhz o kitabı sadəcə həmin 3 kitab olacaq, başqa heç bir kitab olmayacaq və həmin o 3 kitabı yenə də çap etdirəcək Səbuhi bəy. Salam Səbuhi bəy, xoş gəlmisiniz. Salam, çox sağ olun, minnətdaram. Çox sağ olun ki, zamanınızı ayırdınız, dəvətimi qəbul ediniz. Xoşdur. Deməli bu mənim kanalımda bir çox fərqli sahələrdən şəxsləri çağırmışam, dəvət eləmişəm və hər kəsdən demək olar ki, mövzularımız kökləndiyimiz əsas mövzu olub ki, maarifçilik və yaxud da inkişaf və ən əsaslı kitab üzərində belə deyək də söhbətləmişik, amma indi fərqinə vardım ki, həqiqətən də biz bu sahənin tam olaraq insanı çağırmamışıq. Ona görə sizi bugünkü verilişimizdə istədim ki, görüm, sizinlə danışım. Qısaca istəyirsiniz, təbii ki, mən tanıyıram, çoxları tanıyır, amma mütləq ki, kimlərsə tanımır. Məsələn, şəxslər üçün özümüzü qısa təqdim edək, daha sonra söhbətimizə başlayaq. Əlbəttə, Səbuhi Şahmursoy Xan Nəşriyyatının direktoru, bir müddət Hədəf nəşrlərində direktor olmuşam. 15 illik belə deyək də nəşriyyat təcrübəm var, amma bunun 12 ili tamamilə peşəkardır. 3 ili həvəskar olsa da 12 ili peşəkardır. Və mən həmişə istəmişəm belə deyək də əsl bu necə deyirəm, marketinq naşiri sadəcə mən belə deyək də o yolla gəlib olmuşam, amma daxilən həmişə mən də maarifçi olmuşam və istəmişəm ki, belə məsum arzum olub ki, həmişə kitabı oxuturum, nə yolla olsun, insanlara kitab oxuturum. Bu arzu da, həvəs də məni gətirib bura. Bu yola başlamışam, onu deməsəm olmaz, Kitab Sevərlər Hərəkatı ilə, çünki 10 il, 12 il qabaq Bakıda, Azərbaycanda belə möhtəşəm bir hadisə yaşandı ki, Kitab Sevərlər qrupu yarandı. Hazırda 50 minə yaxın üzvü var və s. Və oradan çıxan insanlar bir çoxu yazıcı oldu, şair oldu, redaktor oldu, naşir oldu. Belə bir qəribə form vardı, yəni belə ekol yarandı orada belə. Və mən də elə həm o Kitab Sevərlər qrupunun yaradıcısı olaraq, həm də oradan çıxan bir belə deyək də Kitab Sevərlər kadrı olaraq naşir oldum və hələ də ki peşman deyiləm buna. Belə məncə izləyicilər tam olaraq Səbuhi bəy kimdir, aydın oldu. Sualım belə çox birdən-birə səslənir, sanki radikal səslənir. Sadəcə Azərbaycanda, təbii ki, yəqin ki, tək Azərbaycanda deyil böyük ehtimal, sadəcə biz burada olduğumuz üçün sadəcə Azərbaycanda deyirəm. Bu cür bir fikir var ki, yaşlısından qocasına, yəni cavanına belə deyək, daha doğrusu və yaxud da yazıcısı, müğənnisi, fərq yoxdur, demək olar, kim mediaya çıxır və yaxud da kim əlinə kamera alır, belə bir ifadə səslənir ki, Azərbaycanda kitab oxunmur. Məncə bunu ən yaxşı cavablayacaq şəxslərdən birisisiniz. Bu sualda belə deyək də, tam dürüst, çünki mənfəətdən kənar, obyektiv olaraq cavablayacaq şəxslərdənsiniz. Səbuhi bəyə görə bu gün Azərbaycanda kitab oxunurmu? Mənə görə kitab, girişdə dediyim kimi, mən daxilən maarifçi olduğuma görə mənim üçün bir nəfər də kitab oxusa, mən deyəcəm, hə, kitab oxunur. Bu biraz fərqlidir, amma... Onda yenə səhv adamı ünvanlamışam. Yox, məsələ budur. Yox, bizdə əlbəttə statistikalar. Əgər statistika olmasa, yəqin ki, bilirsiniz, bazar iqtisadiyyatı dövründə yaşayırıq. Biz bazardan, yəni oxucuların sayəsində ayaq üstə qala bildik. Özəl nəşriyyatıq çünki. Ona görə də mütləq ki, satışı düşünməliyik, marketinqi düşünməliyik, neyromarketinqi bilməliyik və s. Ona görə də insanlar nə oxuyur, nə oxumurun da cavabını bilməliyik. Yəni, bazar statistikamız, analizimiz olmalıdır. Bu oxumaq məsələsi, 10 ildir bu sualı verirlər müxtəlif insanlara. Mənə də dəfələrlə, hər il nə bilim, 10 dəfə, 15 dəfə verirlər müxtəlif müsahibələrdə falan da eyni şey deyirəm mən də. Məsələ nədir? Onsuz da bu oxumaq məsələsi belə bir tutaq ki, Təhsil Naziri bir statistikasında deyir ki, misal üçün 1 milyon 300 min şagird var Azərbaycanda, nə bilim belə. Konkret rəqəmlərlə danışır. Bu da rahatdır ki, 1 milyon 300 min insan məcbur bu kitabı oxumalıdır, bu dərslik olanda. Amma bu bədii ədəbiyyatda, ümumiyyətlə nəşriyyat sahəsində belə bir tendensiya yoxdur ki,
Yəni hər il nəyəsə görə elə bir məcburiyyətimiz var ki, insanlar oxusun. Oxumaq çox müxtəlif səbəblərdən, o qədər yəni belə nisbi anlayışdır ki, və hətta bir kitabım belə mən naşirlik dövründə belə deyək, kifayət qədər praqmatik insan olduğumu, yəni nəzərə alaraq belə bir batil inanca da qapılmışıq ki, hər bir kitabın öz taleyi var. Evet. Misal üçün dünyada bestseller olub, gəlib, milyonlarla satıb, tərcümə edirik, həvəslə çıxarırıq belə, görürük ki, Azərbaycan oxucusu heç belə gözün ucuna da baxmadı. Amma olur ki, deyirsən ki, bunu yəni kim oxuyar və yaxud da bəlkə də bunun vaxtı keçib dediyimiz əsərlər olur, gəlir, həqiqətən də yüksək satış statistikası verir. Tamamilə fərqli, yəni sən sanki hesablaya bilmədiyin şeylərdə ortaqda baş verir. Amillər var, bəli. Amma yəni buna baxmayaraq Azərbaycan xalqı, yəni bir cəmiyyət olaraq biz həmişə oxumağa meylli olmuşuq. Baxın, var burada bəzi ziddiyyətlər də var. Nə? Biz həddindən artıq şeirə qulaq asan, amma şeir kitabı almayan cəmiyyətik. Çox maraqlı ziddiyyətimiz var ortalıqda. Bizdə hələ də tamada sistemi deyək, nə deyək, o tamada məktəbi durur o toylarımızda. Bu da onun nədən? Bəlağətli kimsə danışmalıdır. Bizi sanki belə çox şirin danışmalıdır. O sözləri çox şirin deməlidir. Biz hər gün o gündəlik o məişətdə eşitdiyimiz o standart sözlərdən qulağımız biraz o pasa silinməlidir. Çox şirin danışmalıdır kimsə. Şeir deməlidir bizə kimsə. Bununla belə biz şeir kitablarının həmişə statistikası bizdə çox aşağıdır. Satışlar çox aşağıdır. Amma bu nəsil oxumaqla bağlı həmişə o intellektual kütlə bütün mədəniyyətlərdə bir o çevrə deyək də onların az olub. Əsl oxuculuğun haqqını verən insanlardan danışıram. Amma sar ədəbiyyat dediyimiz, bulvar ədəbiyyat və yaxud dediyimiz, dedektiv dediyimiz, şəxsi inkişaf kimi klassifikasiya etdiyimiz kitabların oxucusu həmişə hər cəmiyyətdə var. 21-ci əsrdə ümumiyyətlə o şeylərlə bağlı böyük yəni araşdırmalar var, müxtəlif Amerika cəmiyyətindən tutmuş ən əhali sayı az olan cəmiyyətlərə kimi eyni statistika olur. Birinci yerdə gəlir dedektiv ədəbiyyatı, ikinci yerdə gəlir şəxsi inkişaf və ya üçüncü yerdə də sevgi romanları, məişət tipli romanlar. Bunlar bütün mədəniyyətlərdə çox satılırlar. Misal üçün çox az istisnalar var ki, mən bunu yaxında Qazaxıstanın Foliant ən böyük nəşriyyatlarından biridir. Foliantın deməli direktorla danışanda o biraz etiraf etdi. Dedi bizdə biraz istisnadır. Məsələn bizdə ikinci yerdə tarixi romanlardır. Qazax xalqı tarixi romanlar bir dəqiqə çox oxuyur. Ona görə də orada taxt oyunları da yüksək yerdədir. Öz tarixi yazısı, yerli yazıçılar da yüksək yerdədir və s. Amma bizdən bir dənə barmağın qatlanmağa qalanda 200 dənə, məsəl üçün Əzizə Zəfərzadə Bakı 1501 deyərik, Fərman Kərəmzadə Xudafərin körpüsü və s. Bir-iki dənə deyərik, bitər gedər. Amma orada elə deyil. Yəni bu tendensiyanı sındıran bəzi şeylər var. Həmin o qlobalizasiya statistikasından biz də kənarda deyilik. Bizdə də dedektiv oxunur. Müəyyən addan çəkməyim yazıçılar var. Onlar həmişə oxunur və o çevrən müzakirə olunur və bütün indi biz həm də anayib olaraq bu sərgilər təşkil edirik. Bütün Azərbaycandan söhbət gedir, təkcə Bakıdan yox. Müəyyən həmin o 3-5 dənə yazıçının bütün sərgilərinə fərqi yoxdur. Bu Lənkəranda keçilir, Naxçıvanda da yoxsa Gəncədə həmişə dolu olur. Dedektiv yazıçılar var, şəxsi inkişaf yazan yazıçılar var. Bunlar həmişə dolu olur. Yəni demək ki, bu insanları Azərbaycanın hər tərəfindən oxuyurlar. Və o ki qaldı bu işin maarifçi tərəfinə, mən bilirəm ki, siz də maarifçisiniz. Maarifçilik tərəfinə, yəni o oxuduğun haqqını verənlər, onunla yaşayanlar, bu həqiqət axtaranlar, nə bilim, eyni zamanda mühəndis olsa da həqiqət axtaranlar, həkim olsa da, müəllim də olsa, fərqi yoxdur, hansı ixtisasdan olsa da həqiqəti axtarmağa çalışan və bunun əsasında öz oxu bazasını inkişaf elətdirən, müxtəlif müzakirələrdə iştirak edən İnsanlar hər cəmiyyətdə statistik az olan kimi bizdə də azdır. Bizdə də azdır. Yəni demirlər ki, az qala hamını üzdən də tanıyırıq. Yəni adını da bilirik. Yəni belə Azərbaycan düzdür, belə çox belə böyük ölkə olmasa da, amma yenə də kifayət qədər 10 milyonluq ölkədir də. Yəni belə biraz hamını şəxsən tanımaq absurd kimi görünə bilər, amma təəssüf ki elədir. Hətta rayonlarda, yəni rayonlarda yazışdığımız, hətta ora gedəndə Naxçıvanda belə getdiyimiz və görüşdüyümüz bizi evlərinə belə qonaq çağırdıqları belə bir intellektual dostlarımız var. Yəni çox maraqlı ki, biz onlarla ayda bir dəfə görüşürük. Amma var. Və əlbəttə könül istəyər ki, bunlar çoxalsın, inkişaf eləsin, nə bilim, o öyrəndiklərimiz bizim cəmiyyət olaraq, nə bilim, mədəni, belə deyək də, düşüncəmizi, səviyyəmizi qaldırmağa xidmət eləsin, könül istərdi.
eləyir də bəzən, amma yəni qlobalizasiyanın qoyduğu tələblər qarşısında belə bu proses biraz gec aciz düşür. Belə gec gedir. Orada bir ifadə səsləndirdiniz. Siz əslində yəni Səbuhi bəy özü də maarifçi kimi təqdim elədi və burada çox çünki özünüz belə elə bir nöqtədəsiz ki, həm deyirsiniz ki, maarifçiyəm, amma bir zaman həmçinin də kitab satışı ilə məşğulsunuz və hal-hazırda özünüz də dediniz ki, bu tək Azərbaycanda olan proses deyil və yaxud da şəhərlərdə olan proses deyil. Yəni bizim rayonlarımızda da bu vəziyyətdir. Yəni müəyyən hansı ki, hamımızın adını tanıdığı və ad çəkməyə ehtiyac olmayan şəxslər var ki, bu şəxslər belə satılır, oxunur. Bəli. Bəs Səbuhi bəy özü bu həmin o nöqtədə, mərhələdə tam olaraq bu maarifçiliklə və bu kitab satışı ilə özünü harda görür və necə olur ki, tənzimləyir ki, həm maarifçiliyə xidmət eləsin, həm də kitab satışına? Əslində belədir ki, o maarifçi tərəfimiz həmişə bu biri tərəfimizə bir güc verir, motivasiya verir. Və biraz o bizi sonsuz güzəştə gedən fədakarlıqdan biraz bizi qurtarır. Çünki nəhayətdə bizim istehsal elədiyimiz kitablar satılmalıdır. Evet. Yaxşımı? Yəni belə deyək də biz elə eləsək, biz belə bir akademiya düzəlsək, donor tapsaq, böyük qrantlar alsaq və bütün kitablarımızı hədiyyə eləsək, onda bax bu belə onun belə yaxşı mənada deyirəm, onun lənətinə düşəcəyik biz o intellektuallıq, maarifçiliklə. Artıq biz bir ideya maşını olacağıq. Amma bu insanların nə istədiyini nəzərə almayacağıq. Çünki biz özümüz diktə edən tərəf olacağıq. Evet. Amma bazardan yaxşı mənada deyirəm, asılı olan, bazarla ayaqüstə duran nəşriyyat həmişə bazarın da bir, yəni o fəaliyyət göstərdiyi cəmiyyətin də bir feedbackini nəzərə alır ki, görün burada insanlar nə istəyir, nə bilim, hansı kitablar daha çox satır. Biz statistikaya baxmağa məcbur olur. İstər-istəməz mən həmişə o necə ki o marketingdə həmişə yazıçılığımla köşə yazarlığı arasındakı uçurumda qalmışam. Mən də maarifçiliklə bu naşirliyin arasındakı uçurumda qalmışam. Amma bu həm də bir xoşdur. Xoş bir şey var. Nəyə görə? O tərəfdən belə yorulanda bu tərəf verir, o belə motivasiyanı verir. Bu tərəfdən də belə çökəndə deyirsən ki, yəni bu tərəfə işləmək lazımdır. Hə, işləmək lazımdır və s. Belə də bir-birimizi belə balansda saxlaya gedirik. Amma istənilən halda nə satmağımızdan asılı olmayaraq Xan nəşriyyatı, yəni birbaşa mənim rəhbəri olduğum nəşriyyat, hətta bəlkə də siz bəlkə bilirsiniz, bilmirəm, amma Xan özü abreviaturadır, Xalqım Azərbaycan naminə deməkdir. Yəni bu Xan bəy anlamda deyil, Xalqım Azərbaycan naminə. Yəni bir Xalqım Azərbaycan naminə deyən bir nəşriyyat onsuz da xalqa faydası seçənəyi yəni çıxartmayacaq. Mən açıq deyirəm həmişə, mənim 2 övladım var və bütün hallarda bizdə bir Balabilgə deyək uşaq nəşrləri alt seriyamız da var. Az qala Balabilgə alt seriyasında çıxan bütün kitabları mən öz uşaqlarıma oxutdururam. Onların rəyini alıram. Onlara oxutmayacağım heç nəyi mən çap eləmirəm. Yəni ora qədər belə həssasam. Ona görə amma istənilən halda istəyirəm ki, misal üçün bir X kitabı çıxartdımsa, əlbəttə bu satılsın. Yəni bu ən məsum arzumdur. Bundan yəni təbii arzu ola bilməz bir naşirin bundan təbii arzusu ola bilməz ki, istehsal elədiyi kitab satılsın. Əlbəttə, yəni bundan məsum nə arzu ola bilər ki, bir naşirin. Ona görə həmişə bu balansı saxlamağa çalışıram, amma əlbəttə içimdə həmişə bir tərcüməçi Səbuhi var. İçimdə həmişə bir şair Səbuhi var, bir yazıcı Səbuhi var, bir ədəbiyyatçı Səbuhi var. Həmişə də bu məsələlərlə bağlı özümü itirməməyə yəni şey eləyirəm ki, tamamilə nə belə deyək, şair Səbuhi olum tamamilə, yəni. Bilirəm ki, mən tamamilə şair Səbuhi olsam, naşir Səbuhini itirəcək də belə bir şey. Bax, bu məsələlər var ki, incə xəttdir. Amma bütün bunları bilməyim, hətta bilmirəm, onu fakt olaraq bilsək yox, Xan nəşriyyatda həm də bir hələ ki, yeganə nəşriyyatdır ki, nəşriyyat işini öyrədən bir akademiya formatı yəni təsis edib və Xan Nəşriyyat Akademiyası adlanırdı və burada biz redaktor və korrektor olmaq istənilən insana bunun yollarını belə deyək də, ən azından yollarını bundan xəbərdar olmasına belə məlumatım var. Hətta orada bir neçə şəxs tanıyıram ki, məsələn, həmin belə deyək də kursu bitirib və yaxud da belə deyək də adını necə deyim, məktəb qoya bilirik də buna yəqin ki. Bir məktəbdir, yəni bir akademiyadır, bir proqramı var ona görə. Bəs
indi siz izah elədiniz. Məsələn, mənim ağlıma bir sual gəldi, çox maraqlı. Məsəl üçün, heç naşirlik fəaliyyətinizdə olubmu ki, məsəl üçün siz maarifçi Səbuhi bəydə belə deyək, içindəki bir şəxs bir kitab görüb və bu kitab bilir ki, cəmiyyətə faydalıdır, amma həm də o içindəki naşir Səbuhi, yəni Səbuhi bəy deyib ki, yox, bu kitab satılmayacaq və avtomatik olaraq hansı qərar verir? Belə bir situasiya olub mu ümumiyyətlə? Mütləq ki, olub yəqin ki. Belə bir situasiya var. Hətta indi deyəcəm, bizim tanış olduğumuz Daniel Quinn İsmail kitabının kitabı birbaşa bu. Bu kitab sevərlər loqosu altında çıxıb. 2015-də tərcümə etmişdim, 17-ci ildə çıxdı. Nəşr olundu. Amma bu kitabı mən heç vaxt tutaq ki, rəhbər olduğum Xan Nəşriyyatının loqosu altında vurmamışam. Yəni bildiniz. Düzdür, mən bu kitabın heç vaxt o çox satılma ehtimalını nəzərə almamışam. Çünki bu kitab özü bir neçə kitab var ki, Xan Nəşriyyatında olan və ya Kənar Nəşriyyatının kitabı olan. Mən bunların varlığına sadəcə, yəni belə deyək də, bir kitab kimi baxmıram. Bir kompleks ideologiyaya baxıram. Yaxşı, insaniyyətin faydasına işləyən bir şey kimi baxıram. İsmail kitabı da bundan biridir. Amma əlbəttə dəfələrlə olur ki, baxırsan, yaxşı kitabdır, yəni sənin zövqüncədir, amma bilirsən ki, bunu sizin cəmiyyətdə, bizim cəmiyyətdə 150 nəfərdən artıq insan oxumayacaq. Yəni 151-cini tapa bilməyəcəyik. Ona görə bəzən qoyursan o arzularını qırağa ki, da yəni olmasın. Bəli. Bəs indi siz əslində izah elədiniz məsələni, təbii ki, amma bu məncə bir faktdır. Sosial mediaların xüsusilə bu son zamanlar inkişafı insanlar daha qısa videoları izləməyə belə öyrətdi əslində və biz kitab bilirik ki, daha uzun bir prosesdir və əslində ağrılı prosesdir bir cəhətdən də. Yəni çünki yeni informasiya qəbul edirik və sən bunu artıq belə deyək də, bir var sürətli şəkildə, ekran şəkildə istədiyin vaxt keçirə bilirsən, amma kitab belədir ki, sən məcbursan ki, əslində oxuyub, araşdıra, öyrənə oxuyasan. Məsələn, bu sizin fikirləriniz maraqlıdır. Yəni bu sosial medianın, xüsusilə də bu son çıxan belə deyək, qısa videoların, trendlərin kitab oxumağa hansısa bir təsiri sizə görə həqiqətən belə deyək, şişirdiləcək səviyyədədir. Yəni sosial media çıxdı və kitab oxunması azaldı. Belə bir səbəb-nəticə əlaqəsi qurmağımız xətalı olarmı yoxsa yox? Bax, bu cür məsələlərdə mənim razı olmadığım yanaşma nədir? Nəsə çıxdı, nəsə olmadı. Belə bu çox belə həddindən artıq konkretləşdirməyim çox məsələ. Ümumiləşdirmə də bəli. Ümumiləşmə belədir ki, 21-ci əsr, yəni 2000-ci ildən bu tərəfə onsuz da dünyada demək olar ki, dünya dəyişib. Harasına baxsan, siyasətinə bax dəyişib, mədəniyyətinə bax dəyişib, təhsil sistemi dəyişib, nə bilim də, yəni geyim dəyişib, hər şey, yəni yemək belə dəyişib, yəni yemək mədəniyyətimiz belə dəyişib. Bu qlobalizasiya dediyimiz bu məsələ ümumiyyətlə çox şey dəyişib də. Yəni ən o həssas olan ki, o mədəniyyət idi. Məsələn, mən ixtisas kulturoloqam, mədəniyyətşünasam, amma mən bilirəm ki, mədəniyyətin dəyişməyi üçün o bayaq çox qəşəng bir söz işlədiniz, ağrı. Cəmiyyətlərdən hansı ağrıdan keçirlər? Hansı sancını keçirirlər ki, o mədəniyyəti qurban verir? Biz o bəzi mədəniyyətlərimizi, cəmiyyət olaraq, Azərbaycan cəmiyyəti olaraq deyirəm, artıq qurban vermişik. Xəbərimiz olmadan o şeyi biz əlimizdən vermişik, başqa şey almışıq əvəzinə. Bu 26 ildə tutaq ki, sırf bunu deyirəm. Qlobalizasiyaya artıq addım atmağa, yəni atdığımız dövrdə. Ona görə də sosial şəbəkə gəldi, kitab oldu, nə bilim, yəni gadjetlər gəldi, kitab öldü filan. Elə şey mənə belə həddindən artıq dayaz yanaşma kimi görünür. Amma məsələ nədir? Bütün inkişaf eləmiş ölkələrdə tutaq ki, Instagram var, Bookstagram var, TikTok var, BookTok var, YouTube var, nə bilim, BookTube var. Hamısının bütün ölkələrdə, inkişaf eləmiş ölkələrdə, oxuculuq səviyyəsi yüksək olan ölkələrdə onsuz o kontenti həmişə xüsusi. Baxın, bina işi ilə bağlı nə bilim, BinaTube yoxdur, amma BookTube var, bildinizmi? Onsuz da mədəniyyətin böyük bir parçası, bütün parçasının kitab olduğunu bütün dünya qəbul edir. Ona görə də bütün o dediyimiz şeylərdə, məsəl üçün MuzTube yoxdur da, yəni bilmirəm, varmı? Və yaxud da Instagramda Muztagram yoxdur da, düzdürmü? Yəni mədəniyyətin digər spektrinə Filmstagram da yoxdur. Film platformaları var, o başqadır. Məsələn, Netflixin dərdi səri başqadır. O ənənəvi kinoya buynu çıxardır, belə deyək də, Lord desə. Amma bütün onsuz da bu sosial şəbəkələrin kitab deyə bir qolu var. Başqa qolu yoxdur, yalnız kitabdır. Bu kitaba dünya mədəniyyətinin, qlobal mədəniyyəti deyirəm, bundan artıq hörmət ola bilərmi?
Yəni mənə elə gəlir ki, bundan artıq hörmət də artıq gözləməməliyik. Evet. Bax varımızdır. Nə bilim, taksir bizdədir. Elə nəşriyyat olaraq bizdədir. Hələ başqa oxucular çıxdıq. YouTube-da davamlı olaraq heç bir nəşriyyatın deyirəm. Tutaq ki, var bəzi qrupların var ki, o qrupa həm nəşriyyat daxildə, həm də deyək ki, multimedia şirkəti, onun var 1-2 dənə barmağımızı qatlaya bilərik, amma belə davamlı olaraq bir 10 nəşriyyatın YouTube-da bir verilişi yoxdur. Lap ayda bir dəfə yayımlanan bir verilişi. Instagramda podkastı yoxdur, nə bilim. TikTok-u ümumiyyətlə biz saya salmırıq. Halbuki birlikdə Azərbaycan 90% TikTok-a baxır. Ən məşhur bizə, ən populyar sosial şəbəkədir. Orada belə bizim nəşriyyat strategiyamız yoxdur. Hamının var. Bütün sahələrin var. Bir də nəşriyyatdan başqa. Yəni biraz da taksir özümüzdədir. Yəni deyinməkdənsə mən həmişə deyirəm. İş görmək lazımdır. Bəli, mən həmişə demişəm onu. Yəni belə özümə başa düşəndən demişəm ki, deyinmək məsələni həll eləmir. Okay. Problemi görmək elə problemin yarısını həll eləməkdir. Amma bu yarısını da gərək həll eləyəsən də. Yarısını da həll eləmək üçün Amerika kəşf eləməyə ehtiyac yoxdur ki, bütün dünyanın ağayırı sən də götür onu təkrarla. İstifadə et. Belə, yəni belə addım atmalıyıq. Ona görə də mən əksinə mən başa düşürəm ki, tutaq ki, təbii o artım gedən, tutaq statistikalar gedən və bütün nəşriyyatların isti satış dediyimiz o normal satış, bir də var o sosial satış, yəni sosial şəbəkə satışı. Sosial şəbəkə satışı bütün dünyada həmişə 70-in 30-dadır. Yəni 70% sosial şəbəkədə satırıq. Yəni onlayn satırıq. 30% isti satırıq. Bütün dünyada bu kitabın şeyi budur. Yəni bunu az-çox bu işlə məşğul olanlar bilir. Çünki niyə görə? Əlbəttə həyatımızın böyük hissəsini onlayn ticarət tutub, ona görə böyük şirkətlər, onlayn şirkətləri hər gün o açıqlamalarda görürəm, milyardlar, trilyonlar qazanırlar. Çünki biz biraz da tənbəlləşmişik, evdə oturub hər şeyi istəyirik, ayağımıza gəlsin. Ona görə də onlayn ticarət belə inkişaf belə super, yəni karantindən sonra bu virus, yəni prosesdən sonra ümumiyyətlə artdı. Belə karantin bu məsələyə əməlli töhfəsini verdi. Heyf ki, buradan da yararlana bildik. Biz hər şey belə düz deyin yenə də bu özü də bir deyinməkdir, amma niyə də özümüzdəki o problemi çümsə deyək ki, naşir dostlarımız, yəni buna şey eləsinlər ki, bu onlayn da var. İndi başa düşürük ki, Azərbaycanda azdır, zəifdir, amma perspektivləri görməliyik, əlimizdə hazır tutmalıyıq, nə bilim. Birimiz bacarmırıqsa, 5-imiz bir yerə yığılaq, ayda bir podkastımız olsun. Bilmirəm ki, bir normal danışacaq. Hamı kimdən soruşsan deyər ki, televiziyalar, hətta bu yaxınlarda kompaniyalar gördü. Televiziyalar səviyyəsiz verilişlərlə doldu. Nə vaxt səviyyəli verilişlər təklif edirik ki, yəni kimsə də qəbul eləmir. YouTube-da ki, elə bir problem yoxdur. Yaxşı, deyək ki, X kanalın yiyəsi başa düşmür, deyə sponsor gətirirəm. Nəsə tələblər qoyur da. YouTube-da elə bir şey yoxdur. Oturub rahat sizlə söhbət edirik də. Bunu yəni bir səviyyə çatdıra bilərik. Bir proqram üzərində elə spontanlıqdan çıxa bilərik, düzdürmü? Və düşünmürəm ki, misal üçün deyirəm, türk dilində olan o elmi kontentlər ki, bütün dünya baxır, nə bilim, Barış Özcanı var, kimi var. Onlara baxan həmin o auditoriya heç olmasa özümüzə cəlb eləyə bilərik də, düzdürmü? Və biz də danışmağa başlayanda ki, intellektual kütlə falan, ən azından ora rəy yazanlara göstərək ki, baxın, görürsünüz nə qəşəng rəy yazır. Çünki qəşəng o səviyyəli bizim YouTube verilişlərimiz oldu ki, ora baxmayan oldu və ondan statistika çıxarda bilməyən. Ona görə də mən heç vaxt sosial şəbəkəni qınamamışam. Əksinə, mən həmişə xoşbəxt olmuşam ki, nə yaxşı Facebook var, orada kitab sevərlər qrupu yaranıb. Nə yaxşı tutaq ki, nə bilim, başqa digər şeylər var ki, orada məndən xeyli. Nə yaxşı YouTube var ki, mən həqiqətən öz belə mənəvi bazamda digər dillərdə də təəssüflə deyirəm, amma mənəvi bazamı dolduracaq yaxşı orada kontentlər var, rusca, türkcə, digər dillərdə ki, mən onlara bəzən ara sıra baxıram və o belə azlığımı doyururam. O olsa Azərbaycanca nə yaxşı, yəni. Biz belə deyək də, həm oxucular üzərindən şikayətləndiysəndə, şikayətləməyə düzgün çıxmır, sadəcə bunu belə deyək də bir obrazlı olaraq ifadə edirəm. Həm də siz naşirsiniz deyə bir qədər də rahat bir şəkildə öz sahənizə də müəyyən qədər iradlarınızı bildirə bilirsiniz. Bəs yerdə qalır həqiqətən də məncə işin daha önəmli tərəfində olan bu belə deyək də məsələlərin ortaya çıxmasına səbəbkar olanlar, hansı ki bunlar şairlər ola bilər, yazıçılar ola bilər, yazarlar ola bilər. Azərbaycanda ümumiyyətlə biz niyə görə bəli biz məsəl üçün çox oxunan yazıçıları bu gün nümunə seçə bilərik, amma gəlin səmimi olaq ki, məsəl üçün bu şəxslər də o qədər də çox deyil. Yəni biz bu gün əgər xaricdən hansı bir yazısını belə deyək də Azərbaycana çağırıb onun hər hansı bir kitabını ixtişaşla satırıq, amma öz yazıçımız bu gün belə deyək də kirayələrdə çox satmasına rəğmən
hələ də kirayələrdədirsə, demək ki, hələ bizim yazıçılarımız da tam olaraq məncə belə deyək də o problemsiz və ya səhvsiz deyirlər. İndi siz də belə deyək də oxucularla ünsiyyətdə olduğunuz kimi yazıçılarla da ünsiyyətdəsiniz. Bəs onlarla bağlı məsələn hansı belə deyək fikirlərə sahibsiniz? Yəni bu gün Azərbaycanda yazıçılar həqiqətən də öz o satış fikirlərini kənara qoyub həqiqətən də yaxşı yazı yazmağa çalışırlarmı sizə görə? Məşhur bir ekonomist var, Nobel alıb, John Nash filmi də var onun haqqında. Onun çox qəşəng bir sözü var. Deyir ki, yəni bəşəriyyətin, Homo sapiensin özünü başa düşdüyü cəmiyyət olaraq formalaşmağa başladığı dövrdən bir dənə kör döngəsi var, ondan çıxa bilmir. Tələf təklif. Bu tələb təklif hər cəmiyyətdə, hər cür formada mümkündür. Və bizdə də tələb təklif. Birisiz necə deyib? Düzdür, nə bilim deyərsiniz, sosioloqlarınız deyər ki, 3-cü dünya dövlətlərində həmişə o ağrılı falan bir qoymurlar, bunlar danışar və birdən partlayar bir dahi çıxar. Mümkündür. Bunlar yəni istisnalar həmişə bu qaydan bu. Amma söhbət çoxluqdan gedirsə, tutaq ki 10 milyonluq bir cəmiyyətin 1000 dənə yazıçısı varsa, özdə olan, yəni yazıçılığa iddialı hamısının kitabı var falan. Hə bunun neçə faizi siz deyəndə, yəni o səviyyəsi hara kimidir, IQ-su hara kimidir falan. Bu şeylərləsə əlbəttə yenə də tərəf təklifə gəlirik. Baxırıq cəmiyyət necədirsə bunlar da elədir. Amma ona baxmayaraq həqiqətən naşir olaraq deyirəm. Yəni bəzən belə səni də belə sirkələyən gənclər çıxır qabağına. Bəli, gənclər çıxır qabağına, baxırsan ki, bu adam harda yetişdi, hansı ara yetişdi. Çünki bu cəmiyyətdə belə yetişmək yəni mümkün deyil. Yəni baxırsan ki, çünki siz necə bu dişinlə, dırnağınla belə olmur. Dişinlə, dırnağınla bir qap yığarsan. Amma yəni belə kompleks bir yəni ideologiyanı yarada bilməsən də çətindir. O şeyi beynində saxlamaq. Çünki onu sənin beynində dağıtmaq üçün bu cəmiyyət əlindən gələni eləyir ki, o sən yəni səni məcbur eləyir işləməyə, 10 saat işləməyə, səni məcbur eləyir, nə bilim, yalan danışmağa, sən avtobusa kiminsə ayağını tapdalayarsan, mütləq bir şillə alasan, o cəmiyyətdəyik. Yəni belə sənin o nifrətini formalaşdırmaq üçün özündə o şeyi belə deyək də o ən nəcib, ülvi şeyləri formalaşdırmaq üçün sənə yəni o nifrətindən daha çox qidalandırırlar. Ona görə də bəzən o insanlar çıxır qabağına, deyirsən ki, Allah, bunlar Hasan, yəni harda yetişdi, hansı cəmiyyətdə, nə fikir oldu, hansı fikir bunlara katalizator oldu ki, o sehirli sözü de bizə, biz gedək onu yayağı, yəni yayağı yəni o nədir o sehirli söz? Olur elə şeylər. Deyim də, yəni bir onsa şey deyil. Son zamanlar daha çox danışdığım, Xan nəşriyyatının mediasına çevrilən və gələcəyinə belə deyək də tamamilə rahat, arxayın olduğum söhbət yazısı gələcəyinə söhbət gedir. Arxayın olduğum gənclər çıxır qabağıma. Onlardan biri gənc demək də olar yoxsa yox. O belə deyək də bizim bu ədəbi cəmiyyədən çox uzaq adamdır. Özü marketoloqdur. Hətta son zamanlar Azərbaycanda belə yaşamır. Bir işi ilə bağlı fərqli ölkədə yaşayır və s. Amma yəni son bir illəkim Azərbaycanda idi. Ela İsmailov var. Onun ilk mən onun kolleksioner, Günah kolleksioneri əsərindən tanımışdıq. Ondan sonra onun kolleksioner adı ilə bir çap elədik və artıq 3-cü romanı yazıb. Birini də artıq redaktordan bitir, yəqin ki, tezliklə biz onu nəşr edəcəyik. 9 romanı. 9 romanı elə bir romandır ki, yəni mən sizə deyim, onu götürün, vurun qoltuğunuza, yəni dünyanı gəzin. Və heç şişirməmiş deyirəm. Mütləq ki, yaxın zamanlarda çap olunacaq. Tövsiyə edirəm, alın, oxuyun. Nifrəti, bu nifrət hissi nədir insanda? Bu nifrətin himnidir. O 9 romanı insanın xislətindəki nifrətin himnidir. Buna sosioloq da baxsa onu görəcək, psixoloq da baxsa onu görəcək, çox sıravi vətəndaş da baxsa onu görəcək, musiqişünas da baxsa, yəni hamı baxsa orada öz nifrətini görəcək. Elə bir universal dillə yazılmış bir strukturdur ki, adam yəni baxırsan ki, qardaş, bunu düşünən adam var. Bunu düşünən adam var, yəni Azərbaycanda yetişdirib. Yəni mən həmişə onun pozitiviyəm, mən həmişə onun optimistiyəm ki, o gəncləri tapaq və əlbəttə söhbət etdiyimiz yaradıcılığının başlanğıcında olan bizə qədər o mütaliə bazasını düzgün formalaşdıran bizdən kənarda, yəni özü formalaşdıran və s. belə işıq ucları var.
Amma yəni işləmək lazımdır. Bu ümumiyyətlə mən həmişə deyirəm, bu qapımıza olmayan da döyən insanların hamısını əsasən gənclərdir. Deyirəm ki, bu kitab yazmaq düzdür, biraz intim prosesdir, yəni fərdi, hissi prosesdir, amma bir yerdən sonra komanda işidir. Komanda işinə açıq olmaq lazımdır. Redaktor olunmalıdır, korrekt olunmalıdır, yaxşı naşir rəyindən keçməlidir, oxucu rəyinə elastik olmalıdır. Yəni oxucu sənin düşmənin deyil, oxucu üçün yazsansa onun da rəyinə elastik olmalıdır. Və bu ideoloji bir belə deyək də komanda formalaşır burada. Hər kitabın öz başqa-başqa komandası var. Bax bunu izah edirəm ki, məsəl üçün bəzi gənc deməzin bəzi artıq puxtələşmiş insanlar var ki, yox mənim cümləm ayədir, ona toxunmaq olmaz filan. O adamların biraz çətin işləmək. Amma yəni mənim düşüncəm odur ki, komanda işində artıq sinerji, mən ən çox 42 ildə ən çox inandığım ideyalardan biri də sinerjidir. Belə bir şey var, sosioloq deyir ki, bir vahidin deməli nə deyir, ekvivalenti 1-dirsə, 2 vahidin ekvivalenti 3-dür. Yəni bir istehsallıyırsa, bir nəfər bir nəsə istehsallıyırsa, o demək ki, 2 nəfər 2 istehsallamır. Amma 2 nəfər istehsallayanda 3 olur. Deməli bunun arasında bir dənə də sinerji dediyimiz bir bizdə o atalar sözü nədir? Güc birlikdədir. Bax o güc birlikdədirin əlavə bir sinerjidir də, onun yəni hər şey sosiologiyada adı var. Elə bir enerjidir ki, gücdən doğur. Bu güc olmasa, yəni 2 nəfər olması o yaranmaz. O yalnız bir nəfərin bir vahid gücünə ümidinə qalar. Amma 2 nəfər olanda üçüncü şey yaranır, o sinerjidir. Bu sinerjini mən kitabın o sehri mən o kitab gördüm. Bəli, o görmüşəm. Özə həm kitab yaradıcılığın biri var. Tərcümənin də öz dərdi səri var. Tərcümə yəni o günlərlə danışaram da onun çünki o dərdim sərim çoxdur. Tərcümənin də bir komandalığı var, komandaya açıq, elastik tərəfləri var, amma xüsusilə yazıçı yetişdirməkdə o siz deyən yəni dünya səviyyəli, həqiqətən o IQ-su orada olan və bütün insaniyyətə, Azərbaycan insanına yox, bütün insaniyyətə deməyə sözü olan insanları yetişdirməyində onlara düzgün yol da şeydir. Yəni belə deyək də təkcə yazısı deyil, yaxşı redaktor da olmalıdır yanında, yaxşı korrektor da olmalıdır, yaxşı dizayner də olmalıdır yəni. Və bütün bunların başında yaxşı naşir olmalıdır. Sənə doğru yol göstərən yaxşı naşir olmalıdır ki, bu yazıçı yetişsin. Bizdə bunlar hamısı paralel gedir, yavaş-yavaş yetişir. Yəni bizdə naşirlik də yoxdur. Evet. Açığını deyim, yəni gedin Anayibdə olan istənilən naşirdən soruşun ki, harda yetişmirsən? Nə hansı naşirin xələfi sənə? Elə bir şey yoxdur, yəni bizdə o məktəb yoxdur. Məktəb yoxdur. Ona görə hamı dişi ilə dırnağı ilə harasa nədənsə belə özündən motivasiya belə elə gəlir çıxır bir yerə. Ona görə də biraz nətər deyək, yetim sahə kimi qalıb da bu naşirlik ki. Biraz zəncirvari səbəblər var. Bu səbəblərin hər birinə belə deyək də o daha necə izah edeyim ki, düzgün çıxsın. Yəni tək misalında biz yazısının üstünə düşsək bu həll olunacaq məsələ deyil və yaxud da tək naşirin üstünə düşsək də yenə tək və yaxud da tək oxucuların üstünə düşsək ki, siz oxumursunuz. Bu da belə deyək də tam olaraq düzgün yanaşma deyil. Bəs o zaman burada nümunə verdiniz kitab olaraq. Bəs Səbuhi bəy üçün yaxşı kitab ümumiyyətlə nədir? Yəni məsəl üçün Səbuhi bəy hansı kitablara yaxşı kitab deyir? Yəni belə bir formul varmı ümumiyyətlə? Məsəl üçün mən Səbuhi bəy bu gün bu formulu verir və mən evə gedirəm. Həmin o kitabı formula yerləşdirməyə çalışıram və o formula uyğun gəlirsə yaxşıdır, uyğun gəlmirsə yaxşıdır. Yəni belə də qısa olaraq ciddi ədəbiyyat Səbuhi bəy üçün nədir ümumiyyətlə, yəni? Ciddi deməyək də, o biraz klassifikasiya mənim üçün, yəni belə deyək də, yüksək ədəbi dairələrdə artıq bu sözdən çalışırlar, bu virus söz olduğuna görə çalışırlar uzaq dursunlar. Biraz qızıq yaradır və istədiyimiz düz aramızda inanmıram ki, qızıq yaratsın, amma mən bilirəm ki, müxtəlif çevrələrdə qızıq yaradır. Ona görə qoy deməsinlər ki, Səbuhi də ciddi ədəbiyyata bir tərif verdi, elə bir şey olmasın. Amma 6 yaşımdan kitab oxuyuram. 42 yaşım var. Yəni 36 illik mənim mütaliə belə deyək də təcrübəm var. Çox məsum. 6 yaşında düşündüyümü də düşünürəm. Çox məsum bir yanaşmam var kitabçılığa, yaxşı kitaba. Yaxşı kitab mənə yaxşı insan eləyəcəksə. Çox universal şeydir, yəni yaxşı insan nədir? Sual yaranır. Yaxşı insan eləyəcək ki, mənim üçün o yaxşı. Yəni o kitab məni Hitlerə çevirməyəcək. O kitab məni yəni məndə istəmədiyim
bəşəriyyətə ziyan verməyəcəyim bir xüsusiyyəti formalaşdırmayacaqsa, o mənim üçün yaxşı kitabdır. O kitab ki, məni ancaq gözəlliklər görməyə sövq eləyəcək. Çünki biz bilirik ki, artıq bu kvant fizikasından son olan o yəni təcrübələrin, elmi yeniliklərə baxırıq ki, bizim hər şey sən demə bizim başımızın içindəymiş. Yəni bizim baxışımızdan çox şey asılıdır. Ona görə mən düşünürəm ki, yəni insaniyyət nə qədər bir-birinə faydalı olmağa çalışsa, bu həmin o altruizm var, bayaq dediyimiz o sinerji. Altruist davran. Elə bir o karma dediyimiz o 5000 illik karma var ya, bir ağlımızın içində fırlanır da. Hətta bizim atalar sözündə nə əkərsən onu biçərsən, nə tökərsən aşına o da çıxar qaşqına. Bütün mədəniyyətlərdə bu var. O karmada bütün hamı inanır ki, mən yaxşılıq eləyəcəmsə mənə fırlanıb həmin yaxşılıq üst daha bir böyük formada gələcək, pis eləyəcək həmçinin. Bax mənə elə gəlir ki, kitabda, filmdə, hətta dinlədiyin ən pis anda, yəni belə gedib o kritik qərar verəcəyin anda atırsan qulağına və çox qəşəng bir melodiya dinləyirsən. O sənə artıq o cavabı deyir və sən o həyatın üçün, insaniyyət üçün pis qərarı vermirsən, yəni faydasız, təhlükəli qərarı vermirsən. Bax, kitab da onun bir formasıdır. Kitab sadəcə onun bir forması, həqiqətə çatmağın bir formasıdır. Və bütün sənət də, özüm də kultural olaraq yəni bunu deyirəm, bütün sənət, hətta xoreografiya, sən rəqs eləməklə stresini atırsansa, elə qardaş. Sən rəqs eləməklə yaxşı insana çevrilirsənsə, elə. Yəni, fikir vermə sənin kim nə deyəcəyinə, hansı mahnıya oynayır deyəcəklər, nə biləm. Sən musiqiyə qulaq asmaqla yaxşı insana çevrilirsənsə, qardaş, hər gün nas. Film səni yaxşı insana çevirir, hər gün filmə bax. Yəni, elə, sən pis insana çevrilmə. Sən virusa çevrilmə, sən yaşadığın cəmiyyətə, parazitə dönmə, yəni. Bax, bu bir naşirin, bir maarifpərvərin belə deyək, kitaba yanaşmasıdır. Bəli. Asıl belə də bu bəlkə də ilkin olaraq eşitdiyim üçün belə gəlir. Üzərinə düşünsəm bəlkə daha fərqli belə deyək də formatı qəbul edə bilərəm. Mənə sanki bir yerə daha ümumi yanaşma kimi gəldi. Və hətta məsəl üçün mən sizin bu yanaşmanızdan çox az bir kitabı bu indi mən bu termini işlətmək istəmədim. Belə deyək də bir çox kitab artıq daha yaxşı kitab səviyyəsinə gəlir də, sanki sizin bu ümumiləşdirmənizə görə deyirəm. Bəlkə də yenə deyirəm, bəlkə bunun əslində açıqlamasını etsəydiniz daha fərqli formada düşünə bilərdim, düzdür. Yəni nəyi deyirəm? Yəni çünki bizi Hitler eləyən kitablar çox azdır da mənə görə. Yəni hətta yəni mən deyərdim ki, bu yəni 10-100 arasında belə deyək də, yəni sadəcə bir rəqəm verməli olsam da, yəni 10-100 arasında dəyişər. Yəni mənə görə, tək mənə görə yox, əslində böyük ehtimal ki, şərhlərdə də bəzi izləyicilər yazar. Yəni bu bilirsiniz nə oldu? Bir naşirin kitabları pisləməmək üçün ən belə verəcəyi yumuşaq tərif oldu mənə görə. Siz istəyirsiniz konkret yanlış tərif. Yanlış tərifi demirəm sadəcə. Sadəcə bu belə deyək də özünə bir çox kitabları qucağına aldı sanki belə deyək. Onsuz da belədir. Yəni naşir əgər kitabların bəşəriyyəti xilas eləyəcəyinə inanmasa, mən elə gəlir ki, bir gündə naşir olmaz. Çıxar gedər başqa işlə məşğul olur. Yəni biz bunun məsumuyuq. Yəni biz buna inanırıq ki, bizim çap elədiyimiz kitablar kimisə o təhlükəli qərardan xilas eləyəcək. Bəli, xilas eləyəcək. Yəni bilmirəm, yəni söhbət detektivdən getmir. Söhbət mədə janrdan getmir. Yəni o deyil. Bəlkə də bir şeir, bir misra bəlkə onu fikrini dəyişəcək, gedib o yaxşılıq eləyəcək, kiməsə bu köməyini, bilmirəm də nəsə. Həyatında o önəmli qərarı verəcək. Yəni mən düşündüyüm bu. Ona görə də yəni mən heç də inanmıram ki, elə bir naşirdə tanımıram və o cavabı belə o insanın hətta üz-cüzgülərin belə təsəvvürlənmirəm ki, bir naşir desin ki, yox, mən sizdə faydasız kitab nəşr edirəm və bundan fəxr edirəm. Yəni o elə bir naşir tanımıram, yəni onun üz-cüzgülərin belə təsəvvürlənmirəm ki, o deyəndə nəzər olur. Mümkün deyil, yəni hamısı inanır. Hamısı öz nəşr elədiyi kitablara inanır. Faydasına inanır, insaniyyətə faydasına inanır. Və yaxud da əksinə, nə bilim də, yəni belə satanist isə ona da inanır ki, bu yəni bildiniz də, yəni öz ideologiyasına xidmət eləməyə inanır. Ona görə də yəni tutaq ki, Səbuhi ən yaxşı kitab deyəndə mənim üçün elə bütün çapına qərar verdiyim bütün kitablar mənim üçün yaxşı kitablardır. Yəni bütün pis kitab olsa niyə çaplayım mən onu? Nəyimə lazımdır onu çap? Milyonlarla kitab var dünyada. Yəni Xan nəşriyyatında 400+ çeşidi var yəni. Bu seçilməlidir, mümkün deyil.
Yəni seçilməsə bu sayı daha artıq olardı deyir. Belə dəxilsiz olar, artıq olar, nə bilim, yığıb-yığışdırmaq olmaz. Biraz ümumiyyətlə hər bir nəşriyyatın öz strategiyası, yayım strategiyası var. Hər nəşriyyat hər kitab çap eləmir. Baxsaz biraz yüngül barə belə klassifikasiya aparsaz, kateqoriyalaşdırsaz, baxarsınız həqiqətən hər bir nəşriyyatın üçün demə hətta biraz da ciddiyə getsəz siz onların əvəzinə deyərsiniz ki, görürsən filan kitabı. Növbəti kitab nə olur? Hə, filan kitabı bu nəşr eləməz deyərsiniz. Belə bir filan nəşriyyatına deyəsiz ki, yox, bu kitabı nəşr eləməz. Ən azından bunu deyərsiniz, çünki bir yolun görərsiniz, onun bir belə strategiyasını görmüş olarsınız. Ona görə Xan nəşriyyatı da, yəni və yaxud da Səbuyi də bir naşir olaraq faydalı hesab etdiyi işlə məşğul olacaq. Onun başqa yolu yoxdur. Amma yəni bu ənlər söhbətində olsa ki, mən elə başa düşdüm ortalıqda nəsə ona elə bir işarə vardı. Ən kitablar istənilən dövrdə indi tutaq ki, mənim ən dediyim 3 dənə kitab ola bilər, amma bir həftə sonra dəyişə bilər və s. O sualı verəcəydim əslində. Yaxşı tutdu da. İstəyirsən indi Səbuhin indi bu dəqiqə ən nədir onu deyək. Sualı bu cür formalaşdırıram. Misal üçün də bu gün tutaq ki, Azərbaycanda bütün, hətta Azərbaycan deməyə, yəni Səbuhi bəyin çap elədiyi də ola bilər, eləmədiyi də ola bilər. Ona görə çap elədiyi belə kitablarla sərhədləndirmək istəmirəm. Çünki böyük ehtimalda hal-hazırda da məsələn arzusunda olduğunuz və yaxud da istədiyiniz və yaxud da hazırda planda olan kitablarınız var. Ona görə ümumi format deyəcəm. Məsələn, Azərbaycanda bütün kitablar yandırılsa və yaxud da ortadan qaldırılsa deyək də, Səbuhi bəy üçün 3 kitab hansı kitabdır ki, məhz o kitabı sadəcə həmin 3 kitab olacaq, başqa heç bir kitab olmayacaq və həmin o 3 kitabı yenə də çap elətdirərdi Səbuhi bəy. 3 deyil. Çoxdur. Çoxdur, yəni mindir. Amma yəni belə deyək də əlimizin altında istəyərdim ki, onlar olsun. Biri son dəfə müzakirə elədiyimiz İsmail kitabı. O İsmail kitabını artıq deməyim, yəni siz yəqin ki bilirsiniz, orada da dedim. O bir kitab kimi yox, kompleks yanaşma kimi, fəlsəfi, indiki dünyaya, müasir dünyaya fəlsəfi yanaşma kimi ki, məncə xilas versiyası ola bilər indiki dünyanın. Bir kitab var, onun əvvəl belə deyək də sehrin görmürdüm, amma ən azından bir 10 illik, son illik naşirlik dövründə onun sehrin görməyə başlamışam. Qriqori Petrovun Azambalar ölkəsində kitabı var. Sosioloji kitabdır, bədii kitab deyil, amma o kitaba belə bir şey var da. Ümumiyyətlə belə bir şey var. Nəyəsə inanırsansa o başlayır işləməyə. Bir qəribə bir fenomen vardı ortalıqda. Buna inanmasan da bu işləyir. Bu nətər bir şeydirsə bilmirəm. Yəni o Snellman obrazı, yəni fədakar bayaq dediyimizdə o tutaq ki, Cəlil Məmmədquluzadələr, Axundovlar, onlar nəyə yəni belə deyək də həddindən artıq elə bir şeyə inanıblar ki, 100 illər də keçsə biz onların inamına inanırıq da, yəni o şeylərin işlədiyinə inanırıq da. Yəni çox möhtəşəmdir yəni bir şey. Bax o Snellmanlar da, o tutaq ki, Keşiş Makdonaldsda da bax odur. Finlandiya xalqını Finlandiya o zülmətdən, zillətdən, coğrafiyadan. İndi biz coğrafiyamızı belə qınıyıq da, yəni coğrafiyada bir taledir, Azərbaycandakına hər tərəfin belə bir şeyə belə yanaşmanın içindəyik də, amma yəni Finlandiya da həmin şeydir. Baxın görün o qonşuları kimlərdir. Yəni bunun üçün də o Finland xalqı və qalxır çox təbiəti də olanı yaxşı deyil də, bataqlıqlar ölkəsidir, yəni. Oradan bataqlıqdan bir daşı ora götürüb bataqlığa qoyurlar, onun üstündə bir ev tikirlər. Belə Finland xalqını yaradırlar ki, indi dünyada birinci nömrəli, hələ ki məncə aşan yoxdur onu, təhsil sistemini yaradıblar yəni. Və dünyaya böyük mənada yəni çox yaxşı bir nümunə olublar, örnək olublar. Bax o kitabdır. Bir də var. Bu arada sözünüzü kəsmək kimi olmasın. Bu kitabı çap eləmisiniz yoxsa yox? Bəli. Azambar ölkəsində Xan nəşriyyatı mövcud. Bəli. Hətta yarı tərcüməsi, həm müəllifi də, həm tərcüməçisi də mənəm, bəli. Deməli, bir də var, bir kitab da var. Düz deyirəm, yəni o kitablar çoxdur. Mən elə başa düşülməsin ki, elə Səbanca bu kitabı tövsiyə edir. Müxtəlif yerlərdə müxtəlif kitablar tövsiyə eləyərəm. Yəni, amma çox istəyərdim bu həmin o kitabı oxusunlar. Bir də Edgar Allan Poe-nu çox adam qorxu janrının atası kimi fərqli düşüncəli, belə deyək də, belə maniakal düşüncəli bir yazıçı kimi tanıyırlar, amma onun həm də detektiv ədəbiyyatının əsasını qoyan trilogiya, yəni müəllifidir. Morq küçəsində qətl, Mari Rojenin sirri, bir də oğurlanmış məktub. Burada Morq küçəsində qətli çıxsaq, mən əvvəl tərcümə olmuşdu. Digər ikisini mən tərcümə etmişəm Azərbaycancaya. Və orada nə görmüşəm? Çox maraqlı və çox aktual olan, bizim üçün hətta Michel Houellebecq deyək ki, sevdiyimiz sosioloq, yazıçılardan, müasirlərdən
bizim dediyimiz o belə bir şey var. 21-ci əsrdə informasiya bataqlığı. Yəni 21-ci əsrdə informasiyadan korluğumuz yoxdur. Hətta o qədər çoxdur ki, biz o informasiya bataqlığının içindəyik. Bax o deməli əsərlərdə belə bir Auguste Dupin də onun deməli xəfiyyəsi olan. Auguste Dupin demək olar ki, cinayət yerinə getmir. Oğurlanmış məktəbdə biraz fərqlidir. Əsasən Marjojen Sirində bu oturur evdə, o cinayət barədə, qətl barədə yazılan hər şeyi oxuyur və qatili tapır. Heç cinayət yerinə getmədən. Ancaq məntiqi təfəkkürlə. Ancaq bu olar, bu olmaz deyərək tapır. Bu kitab onun master klassıdır ki, misal üçün bir də səhər açırıq, Facebookda nəsə bir yazı paylaşılıb. Bunun doğru olub olmamasın, həmin o yanaşma sübut edir. Bunun doğru olub olmamasın, yalnız o yazının özü bizə o cavabı verir. Yəni doğrudur yoxsa içindən biz onu bilə bilirik. Hə. Biz o yazının doğru yalan olub yoxsa doğru olmasını bax o yazının içindən götürə bilərik. O cavab ordadır əslində. Kompleks halda ona baxa bilərik. Bu həmin o şeyin master klassıdır ki, insaniyyətdə indi informasiya bataqlığı dövründə doğru və ya yalanın ayırd eləyə bilsin, seçə bilsin. Marjojen Sirri əsəri o şeyi göstərir insana, o belə nətər deməli, o yolu göstərir insana. Çox belə sevinərdim ki, gənclər o kitabı oxusunlar. Sırf o şeyə görə. İndi orada da detektivdir və s. Bir etəkdə özü detektiv, o üçün orada detektiv yox idi, özü məntiqi novella qoymuşdu o 3 novella şeyə. Janr olaraq elə deyildi. Ad olaraq, yəni janr olaraq belə demişdi. Amma əlbəttə ki, o 3 kitab detektiv ədəbiyyatının başlanğıcı hesab olunur. Onları oxusaz, yəni Auguste Dupinlik eləyib, yəni biraz qəhrəman olmaq olar. Və bir çox qəhrəmanlar da elə sosioloqlar, biraz aydın sosioloq. Deyək ki, Harari, indi hamımızın oxuduğu Harari Auguste Dupinlik eləyir, başqa bir şey eləmir. Yəni baxsaz odur. Yəni sırf o məntiqi çıxarışlarla yerindən oturub çıxarış edir. Bəli. Belə səbəbəsində bu mövzu biz çəkilişdən əvvəl yolda gəlinə söhbət elədik. Yəni çox uzun mövzudur. Yəni saatlarla, hətta günlərlə oturub söhbət eləmək olar, amma həm asıl video uzun olmasın, həm mən sizi belə deyək yormaq istəmədiyim üçün, həm də ki mən istəyirəm əgər növbəti buraxılışlarımızdan birində öncədən biz bildiriş eləyək və izləyici suallarını da alaq. Çünki burada mən sadəcə öz suallarımı səsləndirdim, amma mən əminəm ki izləyicilərimiz naşir olaraq sizə kifayət qədər sualları var və bu suallara əgər siz də istəyərsiniz əlbəttə cavablamaq üçün, yəni biz növbəti, indi bu ola bilər, bunu özümüz belə uyğunlaşdırarıq, izləyici suallarını alardıq. Sevə-sevə cavablandırırıq. Məncə maraqlılar. Çünki məncə mən sadəcə tək bir subyektiv olaraq öz gördüyüm problemləri və yaxud da sizdən almaq istədiyim cavabları aldım, amma izləyicilərin də məncə sualları var və almaq istədiyi cavablar var. Ümidvaram ki, növbəti buraxılışlarımıza bunu görərik. Mütləq, mən də ümidləyirəm. Çox sağ olun səbəbə belə xoş söhbətin, səmimi cavablarınız üçün minnətdaram. Minnətdaram. Sağ olun, növbəti görüşlərə.